Mayın 5-də Gəncə şəhər Nizami rayon məhkəməsində hakim Emin Axundovun sədrliyi ilə orduda xidmətdən yayınmada ittiham olunan gənc fəal Bəxtiyar Hacıyevin işi üzrə təyin olunan məhkəmə prosesi keçirilib. Bu barədə Obyektiv TV-yə Bəxtiyar Hacıyevin vəkili Elçin Namazov məlumat verib. Vəkil bildirib ki, ilk olaraq ölkənin tanınmış ziyalarının Erkin Gəzirli, Hikmət Hacızadə və Zərdüşt Əlizadənin gənc fəalı şəxsi zamiliyə götürmək barədə vəsadəti ərizə şəklində məhkəməyə təqdim edilib. Sonra isə müdafiə tərəf məhkəmə prosesində video yazının aparılması barədə məhkəmədən xahiş edib. Lakin hakim Emin Axundov vəsadətlərin təmin edilmədiyini bildirib. Gəncə müvəqqəti saxlanma məntəqəsinin rəis müavini Nizami Mehdiyev və Nizami rayon polis idarəsinin əməkdaşı Vüsal Şəbəndiyev şahid qismində prosesə cəlb edilərək ifadə veriblər. Gənc fəal Bəxtiyar Hacıyev çıxışında barəsində qaldırılmış cinayət işinin ədalətli araşdırılmadığını deyərək məhkəmə istintaqında iştirakdan imtina etdiyini məhkəməyə bildirib və şahidlərin ifadəsini dinləməkdən imtina etdiyini qeyd edib. Müdafiə tərəfin vəkilləri çıxış etmək istədiklərini bildiriblər, lakin hakim Emin Axundov prosesi 10 may saat 10:00-a təyin edib. Xatırladaq ki, Hacıyev barəsində cinayət işi yanvarın sonlarında açılıb. Elə həmin vaxt ondan yaşadığı yeri tərk etməmək haqqında iltizamnamə alınıb, fevralın əvvəllərində isə bu qəti imkan tədbiri polisin nəzarətində olma ilə əvəz olunub. Martın 4-də Hacıyev bir ay müddətinə həbs edilib. Hüquq mühafizə təşkilatları hesab edirlər ki, 2010-cu il parlament seçkilərində deputatlığa namizəd olmuş gənc fəal Facebookda gənclərin 11 mart Böyük Xalq Günü etiraz aksiyasını təyin edən qrupun üzvü olduğuna görə həbs olunub.